Yuhu iyiymiş, senden keçen anlarım. Bitti ümitlerim, sındı qollarım. Hara getsem sənə çıxır yollarım, xəyalımda hər gün qonaq gəlirəm. Sən də məni unutmadın, bilirəm. Deyirdin hər arzu diləyimdəsən, çox yaralar açdın kürəyimdəsən. Yanımda başqası, ürəyimdəsən. Bu dərdimlə hər gün biraz ölürəm. Sən də məni unutmadın, bilirəm. Gör nə hala gətirdin bu sevgini, səhvlərinlə bitirdin bu sevgini, axır sona yetirdin bu sevgini. Göz yaşımı indi özüm silirəm. Sən də məni unutmadın, bilirəm.